tanınmış aparıcı Vüsal Əlizadə sosial mediyadakı paylaşımı ilə diqqət çəkib. Aparıcı Instagram hesabında yeni fotolarını izləyiciləri ilə bölüşüb. O fotoya bu sözləri qeyd edib. Kimsənin yaşadıqlarına gülmə, yol uzun və səninki hələ bitmədi. Onun paylaşımı marağa səbəb olub. Gəncədə tüfeyli həyat tərzi keçirənlər və dilənçilər saxlanılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupundan verilən məlumata görə, Gəncə Şəhər Baş Polis İdarəsinin 1-ci Polis Şöbəsinin əməkdaşları şəhər ərazisində tüfeyli həyat tərzi keçirən və dilənçiliklə məşğul olaraq vətəndaşların haqlı narazılığına səbəb olan şəxslərlə bağlı profilaktiki tədbir keçirib. Tədbir zamanı ümumilikdə 24 nəfər saxlanılaraq polis şöbəsinə gətirilib. Onlarla profilaktiki söhbətlər aparılaraq İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilib. Daha sonra saxlanılan şəxslər qeydiyyatda olduqları şəhər və rayonlara göndərilib.